Ermənistanın Azərbaycan ərazilərində olan silahlı bölmələrinin bəzi qrupları bölgəni boşalmaqdan imtina edirlər. Ox24 xəbər verir ki, bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Erməni əsgərlərinin Dağlıq Qarabağ bölgəsinin meşəli ərazilərində gizləndikləri bildirilir. Silahlılar Rusiya sülh məramlılarına müqavimət göstərirlər və silahı yerə qoymurlar. Bu səbəbdən Laçın, Kəlbəcər və Ağdam rayonlarına əlavə qüvvələr cəlb olunub. Bəzi Rusiya və Ermənistan mənbələrinin yaydığı məlumatlarda bildirilir ki, özlərini Smertnik adlandıran bəzi silahlı qruplar erməni rahibləri ilə birlikdə Kəlbəcərdəki kilsəyə girdikləri və burada öləcəyik şuarı ilə əsgərlərə tabi olmurlar. İddialara görə Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinə Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla Beynəlxalq Qızıl Xaç Komitəsinin prezidenti Peter Mauer arasında görüş başlayıb. Ox24 xəbər verir ki, Rusiya Xarici İşlər Nazirliyinin qəbullar evində keçirilən görüşün protokol hissəsi mətbuat üçün açıq olub. Sergey Lavrov ölkəsinin Beynəlxalq Qızıl Xaç Komitəsi ilə müntəzəm olaraq əməkdaşlıq etdiyini dünyada münaqişələrin azalmadığını qeyd edib. Biz indi əməkdaşlıq üçün əlavə meydan salmışıq. Bu, Dağlıq Qarabağdır. Bir həftə bundan əvvəl Rusiya, Azərbaycan və Ermənistan liderləri tərəfindən birgə üç tərəfli bəyanat imzalanıb. Orada Rusiyanın sülh məramlı kontingenti yerləşdirilir. Bilirik ki, Beynəlxalq Qızıl Xaç Komitəsi həmin regionda necə aktiv çalışır. Biz artıq inkişaf edən əməkdaşlığımızın möhkəmlənməsində maraqlıyıq. Əlbəttə ki, bizim sıx əməkdaşlıq etməyimiz bir sıra regionlar var. Ümid edirəm ki, bugün bunları müzakirə edəcəyik. Əminəm ki, sizin səfəriniz məhsuldar olacaq və Rusiya ilə Beynəlxalq Qızıl Xaç Komitəsinin sıx əməkdaşlığının inkişafına kömək edəcək. Yaşasın Azərbaycan, düşmənə ölüm. Düşmənə ölüm arzu edənlər şərhdə yazsın. Hörmətli izləyicilər, sizlərdən videonu bəyənmənizi xahiş edirəm. Ermənilər bu tərs videoları dislike edir. Noyabr ayının 10-da imzalanmış bəyanatda 9 bənd var. Həmin bəndlərdən biri də qaçqın və məcburi köçkünlərin öz tarixi yurd yuvalarına qaytarılmasına həsr olunub. Erməni tərəfi istəsə də, istəməsə də, Azərbaycan qanunları altında birgə yaşayışa razı olacaqlar. Razılaşmayanlar isə bir mənalı olaraq Dağlıq Qarabağda yaşaya bilməyəcək. Bu sözləri millət vəkili Elman Nəsirov deyib. Onun sözlərinə görə insanların birgə yaşayışı asan olmayacaq. Burada söhbət Azərbaycan və erməni izmasının birgə yaşayışından gedir. Uzun müddət düşmənçilik şəraitində olan insanların birdən-birə birgə yaşayışı təbii ki asan məsələ deyil. Bunun üçün müəyyən zaman lazımdır. Sülhməramlıların yaradılması və münaqişə bölgəsinə göndərilməsi ideyası da bu vəziyyətdən qaynaqlanır. Lakin, ölkə daxilində sağlam məntiqlə düşünə bilən insanlar var və onlar bilir ki, əgər bu razılaşmanın tələbləri pozularsa, Azərbaycan vətəndaşlığı qəbul etməyib, birgə yaşamaqdan imtina edərlərsə, bu artıq imzalanmış razılaşmaya xitam verilməsi anlamına gəlir. Razılaşma olmayan yerdə də təkrar müharibə olacaq. Rusiya prezidenti Vladimir Putinə əsgərlərin ona tabi olmaqdan imtina etməsi ilə bağlı şikayətlənib. Paşinyanın Putinə telefon danışığında əsgərlərin və zabitlərin onu dinləmədiyini, tabi olmaq istəmədiklərini bildirib. Baş nazir Vladimir Putindən kömək istəyib. Noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan rəhbərlərinin imzaladığı birgə bəyanata əsasən, Ermənistan ordusu dekabrın 1-nə qədər Azərbaycanın işğal altında olan bütün ərazilərindən çıxarılmalıdır. Ermənistan paytaxtı Yerevanda əskər analarının aksiyası davam edir. Ox24 xəbər verir ki, onlar itkin düşmüş hərbiçilərin taleyi ilə bağlı hesabat tələb edirlər. Nazirliyin itkin düşən şəxslərlə bağlı komissiyasına rəhbərlik edən polkovnik Vitali Voskanyan etirazçılara açıqlama verib. Rusiyalı sülhməramlılar erməni tərəfinin daxil ola bilmədiyi ərazilərdə qalan hərbiçilərin cəsədlərini qaytarmaq üçün yardım edəcəklərinə söz veriblər. Voskanyan rəsmi Yerevanın Qubadlı, Cəbrail və Hadruta daxil olaraq
ölen hərbiçilərin cəsədlərini götürmək üçün rəsmi Bakının icazəsini gözlədiklərini əlavə edib. Həmin ərazilərdə yüzlərlə erməni əskərlərinin cəsədinin olduğu bildirilir. Azərforum xəbər verir ki, Azərbaycanda koronavirusa yoluxma pik həddə çatıb. Belə ki, gündəlik yoluxma 2000-in üzərində, gündəlik ölüm sayı isə 20-dən yüksəkdir. Belə ki, noyabrın 15-də Azərbaycan Respublikasında koronavirus infeksiyasına 2229 yeni yoluxma faktı qeydə alınıb. 1101 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. 21 nəfər vəfat edib. Hazırda ölkədə aktiv xəstə sayı 20 min nəfərə yaxınlaşır. Bu pandemiya başlanan gündən bu yana Azərbaycanda müşahidə olunan ən yüksək göstəricidir. Səhiyyə sistemi və iqtisadiyyatımız bu durum qarşısında nə qədər tab gətirəcəyini demək çətin olsa da, hazırda insanların sərt karantin rejiminə keçid narahat edir. SMS icazə sisteminin bərpası da bu cür davam edərsə, qaçılmaz ola bilər. Baş infeksionist Təyyar Eyvazov deyib ki, hazırda koronavirusla bağlı stabil vəziyyət yoxdur. Ötən ayın ortalarından başlayaraq, koronavirusla yoluxma halları artmaqda davam edir. Yoluxma halları bizdən qabaq başlayan ölkələrdə də stabilləşmə müşahidə olunmur. Hesab edirəm ki, pik nöqtəyə gəlib çatırıq. Pik nöqtəyə çatanda yoluxma sayları yüksək rəqəmlərdə davam edəcək. Xəstəliklər, sağalanların sayı da artacaq. Bir müddət bu stabilləşmə dövrü davam edəcək. Ondan sonra karantin tədbirlərinin lazımı səviyyədə yerinə yetirildiyi təqdirdə azalmalar olacaq. Çox millətli, çox konfessiyalı mütərəqqi Azərbaycan dövləti var. Bütün Azərbaycan vətəndaşları, bütün xalqların dinləri, nümayəndələri normal yaşayırlar. Mehribanlıq, sülh şəraitində yaşayırlar. Erməni xalqı da belə yaşayacaq. Bizim erməni xalqı ilə işimiz yoxdur. Mən bu 44 gün ərzində çoxsaylı müsahibələrimdə demişəm, onlar bizim vətəndaşlarımızdır. Və onlar görəcəklər ki, Azərbaycan rəhbərliyi altında onlar yaxşı yaşayacaqlar. Yeni Avaz.com xəbər verir ki, bunu Prezident İlham Əliyev Füzuli şəhərində çıxışı zamanı bildirib. Dövlət başçısı deyib ki, onlar kriminal, qorxaq xunta rejimindən öz yaxasını qurtarmalıdır. Dağlıq Qarabağda separatçı rəhbərlər qorxaqdılar. Onların qorxaqlığını orada yaşayan ermənilər görüblər. Ermənistanda yaşayan ermənilər görüblər. Nə qədər adam fərarlik edib. Onların xunta başçısı bunkerdə gizlənmişdi, burnunu belə bayra çıxara bilmirdi. Bəs hanı sənin hünərin, cəsarətin?